Ha, gel çıx da mən səni gözləyirəm, arada qaldım. Ha, buradayım, tez elə. Yaxşı, davay. Oy, başına nə olur? Ha, heç də, elə belə şeydir, boş ver. Elə belə başım zoxdur, biraz da deyəsən qanıyıbdır, ha. Nə olur ki başına? O günləri çəmadan eşəliydim. İçində rəhmətli babamın şəklini tapdım. Elə mən də götürdüm onu, qəşət tozunu zadı təmizlədim. Dedim, Haif dənə əldə ayaqda qırılmasın. Ki asım divardan. Aha. Götürdüm yüzük mismarı. Tutdum divara. Bir kəllə divara. Bir kəllə mismara. Bir kəllə yenə mismara. Mismarı vurdum divara. Nə ayə, başından mı vurdun mismarı? Bənə də, bənə nə bilmişdim. Nəysə, əsas odur ki, o şəkil asım yer xoşuma gəlmədi, bəyənmədim. Mismar çıxardanı götürdüm. Mismarı oradan çıxartdım. Şəkili götürdüm başqa yerdən astım. Elə çəkişi götürüb mismarladım, sonra da şəkili onun yerinə astım. Yəni yerini dəyişdim. Bu başımı qanıda nətər deyim, məsələn zəif yerə düşdü deyən ona görə qanıyıbdır. Ay, sən dəlisən, çəkiş ola-ola mismarı başından vurursan. Ay, eşəm, mənim rəhmətli babamın bir mənalı, bir vacib bir sözü vardı. Deyirdi, Natiq bala, nə iş görsən gör, öncə başımı işlət. Elə mən də ona görə başımla mismarı vurdum, yəni ona görə işlətdim başım qanadı. Allah sağlı versin, hə. Təkər də boşalmağa vaxtlardır, başım çıxır, mən nətər qaldırıcam. Qardaş, bitirək olan səni. Buyur. Qardaş, təkər boşalıb, mənim də başım çıxır, bu nətər doldura bilərik. Eləmi? Gəl bura. Bu deşiyi görsən bu bullshitirdi nədir bu? Hə. Oradan fürəsən təkər dolacaq. Yaxşı. Bu nə var burada? Ay qardaş. Ay qaqa. Ay nə sən bağırsan burada? Heç, təkəri doldururam. Hə, sən başın qalçıdır, belə təkər doldururlar, hə, xəstəsən sən. Hə, bənə tər doldururlar, bəyək qaqaş gedici kuruş gəldin, üfürsən təkər doldur. Belə təkərim doldur, bu aynalar açıqda, sən buradan üfürsən, buradan da hava çölə çıxır. Belə olmaz. Nəqəsən qəyə orda? Salam ay baba, heç nə tut yiyirəm. Əl kəfə ağlı, şəşə ağışım var səndən. Yaxşı ay baba, gözlə düşürəm. Ay cavanlıq, ay cavanlıq. Ay baba, eşitirəm. Ay sən qədən qap, papruzun varmı baba, gəl bir dənə papruz ver. Ay baba, sən məni sigaret istəmək üçün ağaçdan düşürdün. Hə qədəqəm, hə hə. Ay baba, onda bir dənə zəhmət olmasa ağaca çıx, gəl bura. Hə köpə alın, mən qoca adamam, nətən çıxın ora. Ay gəl, kömək edəcəm, gəl, gəl. Bax, ay baba, qal, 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 biraz. Ha baba, gördün mü nətər çıxdın? İndi sən nə istəyirdin? Heç də, deyirdin baba qəbi nələ xafruz deyir. Ay baba, mənim sigaretim yoxdur, mən sigaret çəkmirəm. Şöfəyə Allah, yoxdur deyirdin sən, bunu aşağıda deyirdin, nənə babanı çıxarırsan ağacın başına. Ay baba, bəs sən sigareti istəyəndə niyə aşağıda istəmirdin ki, məni bir də ağaçdan aşağı düşürtdün? Şəhərin zatı qələhlət, məni doğruluşsaksan, sən qədək. Ay axsaqqa, bak qoca kişisən, niyə oturum sən evdə? Sən ağaca çıxan bak. Cid. Hələ şəkərli sən, pulları çıxar, tez elə. Qardaş, valla pullarım da yox. Aqəs, qızılları çıxar, əsədə bir elə dön. Qızıl deyil, bunlar müştəriyadır. Hə, eləmi, əsədə dincirləmə. Adınlar çıxar, tez elə. Adım qız xanımdır. Nə, qız xanım? Mən əhmətlik qaynıləm, adı da qız xanımdır. Sən keç qırağa, qırağa dur. Getdəli qırağa dur, dala.
Sən elə qaç burdan. Salardın da da. Şey, mənim adım Fazildir, amma kənddə hamıma qız xanım deyir. Nəsə, axırda nənəm mənə qayıtdı ki, mən o vaxtı qoyunun əri ağrıyanda, axsayanda, o yaxıdan qoyduğum qoyunun ərini səhər durduğum şey işləyə yoxdur. Başa düşmədin? Yox. Qulağını az, diqqətlə qulaq asma. Deməli, getmişdim futbol oynamağa. Yıxıldım, əğrimi əzdim. Qayıtdım evə. Nənəm dedi, əğrimi nə oldu? Dedim, ay nənə, heç nə yıxılmışam, əyağım şişibdi. Dedi, narahat olmayı, bir dəqiqə əğrini bir dənə yaxı qoyacam. Sabah heç nə qalmayacaq. Qayıtdım ki, ay nənə, bunu haradasa elifsən? Deyir, qabaq qoyunların əğri əzləndə, axsiyanda. Bundan eləyirdim, səhərdə bir şey qalmadı. Yenə başa düşmədin? Yox. Ay, sən lan lum adamsan, hə? Diqqətlə qulaq asma, diqqətlə. Nənəm qayıdıb madı nədirsə yaxşıdır. Qoyunun əyəri elə axsayanda o yaxıdan vurdum, səhər durdum ki, heç nəyə qalmayıb. Yəni, arvat məni qoyun yerinə qoydu, qoyun. Başa düşdün? Bak görsən mi, başa düşdün axı ki. Yox, yenə başa düşmədik. Başa düşmədin, sən niyə gülürsən bə? Ay, sən dediyinə gülmürəm, öz eşkəliyimə gülürəm ki, başa düşmürəm. Mom deyib gəlirsən. Salam qardaş. Salam qardaş. Qardaş, 3 gündür acından ölürəm. İmkanım varsa mənə bir məqlub et. Yekəm. Ay, bəlkə sosial eksperiment səkinlər. Qoq buna pul verir. O sahırda qaytaracaqsın, ha? Ha, qadanam, problem yoxdur, ha? Ağaç dövmür. Gək, ha, qadanam. Qadanam, ola, qadanam, ola. Ola, qədə, 50 manat, ola. Gəşkələrə gedir, əhsədi şeyi. Qardaş, al bu saatı satarsan. Qopşumdan, al bu saatı götür. Al bu telefonu da, sat bir ay şeylə nə qədər. Mən geç kef elə, yeri. Çox sağ ol, dada, çox sağ ol. Ay, bütün şəhərmanla danışacaq, yə. Prostik kameran görəm mən, demə yə. Yəqin buralarda bən gələcəkdir, qorxdum, yə. Qaqa, salam qadanım, ola bir şey sorsun sənə. Salam, buyur. Ay qaqa, burada sosial eksperiment çəkənlər görmüksə. Ay yox, sən qadanım, mən 2 saatında adam gözləyirəm. Heç bir çəkiliş kamerazaq görmədim. Nə başlar, ha? Telefon, pul, saat, getirəmsin. Ay baba, o sənin nəvəndə ölmü? Bəy, miriş, əmrəcəcəm şəfə olay. Ha, ay baba. Adam gəlsən, başın qədənim, qədəm. Məktəbdən gəlirəm, evə gəlirəm. Ay, babam, bu nədir, ay, gözünə nə olub, ay, uuuy. Heç nə, ay baba, məktəbdə şaxlar ondan dalaşdım. Heç də olmaz qədən qanım. Sabah sən nə iki dənə tamat çörək verəcəm. Birini özün yiyərsən, birini o dalaşdığı uşağa verərsən. Barışın, yaxşı mı qədən qanım? Gədə bax, get qadana, get. Yaxşı baba. Ay, uşaqlıq, uşaqlıq. Olan işdə ay baba, hamımız dalaşa-dalaşa böyümüşdə, nə? Ay baba, nəvən gələr, dəstən gəlir. Buy, qayda qalım, gəldim, gəliyorum buraya, gəl. Buy, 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 sənin qopsu gözlərən nə oldu, hə? Heç nay baba, dalaşdığım uşaq sabaha məndən kalpa sözürək istədi. O da ayadından çıxmasın deyə gözümə belə şəhərə qoydu. Bir köpəy oğlu, sabah gəyib onun başına oynasacaq. Sabah gəsəm onu tanıyacaqsən mi sən? Ha baba, narahat olma, tanıyacaqsın. Qulağı cibimdədir. Nə? Thank you.
Salam qadanam, nə tərsiz? Çox sağ ol qadanam, yaxşıyam. Gələrdin evə. Çox sağ ol, yaxşıdır. Aptekiyi boş qoymuşam, yəsiz qoymuşam, indi getməliyəm tez. Hə, heç nə, buyur eşitirəm qadanam. Yadına gəlib, bəyək gəldin, aptekdən məndən qarın ağrı dərmanı aldın, ey. Hə, yadıma gəlir. Mən də fikirli olmuşam, onun əvəzinə sağa zəhər vermişəm. Nə zəhər? Hə, zəhər vermişəm, özdə ən qüvvəlisini vermişəm. Bəli, nətər olacaq, içmişəm mən o dərmanı. Heç nə, nətər olacaq, o verdiyim o zəhər, qarın ağrısı dərmanından 5 manat bahadır, 5 manatım və çıxıb gedim. Gedin görüm borcumu ala bilirəm mən. Qaxar lililətəl o, dəstə dəstə gül ilətəl o. Hə gedə, Oğlum, bana borcu mənə axtar. Biraz ona borcum var. Gəli verəsən qalın mən. Deyilə, atın Bakıya işləməyə gedin. Gəlsin bir işləsin, qul qazasın, gəl borcum verəcəksən. Ay, yadından çıxmasın, ha. Gəli verəsən, deyilə, atan Bakıda işləyib, gəl qul verəcək. Yaxşı dedə, deyərəm. Buna şəxəldə. Ay, dur oğlum. Dədən hənə? Bəli, dədən Bakıdadır. Qəhkör, nə qədər? Nə baş hə? O mənə borcu var. Dədən Bakıya işləməyə gedib, gələndə pulunu verəcək. Hə, dədən mənə borcu var. Vermir, mən də çıxıb yoxlatayım. Həmi qalayam, gələndə pulunu verəcək, həmi gələndə pulunu verəcək. Həmi qəhkör, həmi gələndə pulunu verəcək. Və, düdük. Allahına şükür elə ki, mən Bakıdayam. Yoxsa sana görsənlər mi, televizor baxlar, bax, nətər olur. Allah mübarək eləsin, neçdim gələn hafta toyundu. Hə, sağ ol qadanam, dəvətnaməyə yollamışam, nə sağ? Hə, bilirəm. Amma gəsə evlənməmişdən qabaq, bir evlilik dərsi keçin mənə. Buyur. Sən bilirsən ki, mən 5 ildə evliyəm, hə? İlk gündən özünü səhv görsənsən. İkinci gündən sol yumruğunu vursan, deyəsən bu evdə kişi bir dənə mənəm, mən sözüm keçməlidir. Hə, sən elə eləyirsən? Bələ də, mən işdən gəlirəm. Qapıya çatan, əlimi zoroqa vururam, əlimi çəkən kimi qapı üzümü açılır. Hə. Sonra əyəqqaflarımın iti açılır, əyəqqaflarım çıxır əyəqimizə. Öz-özünə? Yox, arvat çıxardı. Oturam sonra kides sonra, gözlərimi belə eləyirəm, arvat işini başa düşürdəmə, nəqadir su əyəqim dibinə gəlir. Başlayır əyəqlarımı yumağa. Sonra süfrə qurulur. Sən də köməkliysən? Yox, arvat özü eləyir. Nəysə, yeməyimi yiyib tutanımdan sonra eləyir kimi arvat işini başa düşür, nəqadir bizdəkən çay gətirir manqa. Aha. Sən mən başa düşsən da, eləmi? Hə, başa düşdüm, başa düşdüm. Sonra? Çayını tıq tutanımdan sonra, sonra bir yekəlləyən üstü su qabağıma gəlir. Qaqa, hər şeyə başa düşdüm da, bax. Əhqabını çıxartdı, yeməyini verdi, çayını verdi. Bə yaxşı, o bir yekələyən var, istisə, o nədir? Sən qadanam, bax, mən bu andıra qalmış əlim, çox həssasdır. Sürox suda qabqaş qıyamıram, çat-çat olur əlim. Baş sponsor Azər İstil Mağazası.